Koronavirus əleyhinə vaksinlərin hansı yan təsirləri ola bilər? İndi Amerika'da, Avropada, Çində və başqa ölkələrdə peyvəndlənmə kampaniyaları genişlənir. Peyvəndlənmənin çox vacib olduğu haqda əhali arasında marifləndirmə işi aparılır. Amma vaksinlərin bəzi yan təsirləri haqda da xəbərlər yayılır. Norveçin Dərman Agentliyi peyvənd olunanlardan 23 nəfərin ölümünü araşdırır. Norveç Tibb Agentliyinin baş həkimi Sigurd Hortemonun adından bugün yanvarın 19-da yayılan məlumatda deyilir ki, peyvənddən sonra ölümlə nəticələnən şübhəli mənfi reaksiyalar barədə bütün məlumatlar diqqətlə qiymətləndirilir. Qeyd olunur ki, vaksin effektivdir. Sadəcə yaşı 80-i keçən və ağır xroniki xəstəlikləri olan şəxslərin peyvənddən ölüm riski yüksəkdir. İsrailin Səhiyyə Nazirliyi məlumat yayıb ki, indiyəcən təxminən 600 min adama peyvənd vurulub. Peyvənd olunanlardan çox cüzi hissəsində hər 1000 nəfərdən birində yüngül yan təsir hiss olunur. Yan təsirlər arasında əzginlik, hərarət, baş gicəllənməsi, dil şişməsi və s. ola bilər. Amma İsrail mətbuatı vaksinasiyadan sonra ondan çox şəxsin üz əzələlərinin iflic olması haqda da xəbər yayıb. ABŞ-da, Britaniyada isə peyvənd olunan tibb işçilərinin bədənləri allergik reaksiya verib. Ciddi yan təsirlər yaşayanlar isə xəstəxanaya yerləşdiriliblər. Azərbaycanda da yanvarın 18-dən peyvəndlənmə başlanıb. Həkim Vasif İsmail deyir ki, hər bir orqanizmin vaksinlərə qarşı reaksiyası fərqli ola bilər. Bəzi qrup insanlara peyvənd heç bir zaman vurmaq olmasın. Bu, immun sistemində ciddi problem olan insanlardır. Bunların çox vaxt heç bir şikayətləri olmur. Bunlar bunu hiss eləmirlər ki, bunlar immun sistemləri belədir. Amma müəyyən parametrlərə görə bunu yoxlamaq olar. Bir də bəzi ağır xəstəliklər var ki, xroniki xəstəliklər, o zaman peyvənd vurulması məsləhət deyil. Təcrübə onu göstərir ki, ən çox nevroloji problemlər çıxır. Elə məsələn, İsraildən də gələn xəbərdə oldu ki, üz paraliçi olmuşdu bir neçə insanda. Doğrudur, üz paraliçi daha sonra geçəcək böyük ehtimallar, amma insanlarda sinir sistemində xüsusilə problemlər çıxır. Eyni zamanda astmatik problemlər çıxa bilər. Ən çox qorxulan anafilaktik şokdur. Vasif İsmail deyir ki, riski azaltmaq üçün peyvənd olunmamışdan öncə hər tərəfli müayinədən keçmək məsləhətdir. ABŞ-ın xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzi peyvənd olunanların bədənlərində hər hansı reaksiyanın gedib-getmədiyini müəyyənləşdirmək üçün azı 15 dəqiqə nəzarətdə saxlanılmalı olduğunu vacib hesab edir. Ümumdünya Səhiyyə Təşkilatı hesab edir ki, insanların peyvənd olunması üçün hökumətlər ciddi tədbirlər görməlidirlər.